Salam. Bu gün çoxhədliyin vuruqlara ayrılması dərsinə müxtəsər vurma düsturlarının köməyi ilə vuruqlara ayırmanı işləyəcəyik. 1-ci 1-ci toplumun 1-ci hissəsindən elə çoxhədliyin birinci bölməsi də. Gəlin başlayaq yazmağa. Çoxhədliyin vuruqlara ayrılması uşaqlar, tam cəbrili ifadələrin davamıdır. Yəni müxtəsər vurma düsturlarında nə öyrənmişiksə, bu mövzuda onları sadəcə tətbiq eləyəcəyik. Deməli mənə yazır ki, -x^4, düzdür? Mən bu mənfini qabaqda elə bil ki, bizə bir damcı məna olur, düzdür? Neyinirəm? Bunun yerini dəyişirəm. Olur nə? x - 4-ün mötərizdə kvadrat. X daha doğrusu 4 - x mötərizdə kvadratı. Niyə? Çünki məndə x mənfidir, 4 müsbətdir. Yerini dəyişirəm, yazıram 4 - x-in mötərizdə kvadrat. Bu da nədir? Bu da a - b-nin Mətərzi kvadratı deyil, uşaqlar. A - B-nin mətərzi kvadratının düsturu nə idi? A kvadratı - 2AB + B kvadrat. İndi bunu necə açıram? Onu tətbiq edirəm. Yəni 4-ün kvadratı - 2 * 4 * x Üzərinə gəlsin nə? x-in kvadratı. 4-ün kvadratı nədir? 16. 16 - 8x + x-in kvadratı. Fikir verirsiniz, bax burda nə olub? Burada bizdə cavablarda 16 ilə başlayan cavab yoxdur. Həmin dəqiqə şahid tutacağı səhv tapmışam. Niyə səhv tapmışam? Yerini dəyişiblər də sadəcə. Bax yazıram bunu x kvadratı müsbət çıxılsın 8x üstəcəlsin 16. Təşəccür edirəm. x kvadratı - 8x + 16. Elədi bu. Elədi. Elədi nə? E variantı. Sonra Ə üçüncüyə baxırıq. Bax, yazılıb 9 - 9a1d-nin kvadratı. Fikir verin mən bunu necə yazsam? 9 yazsam 3-ün kvadratı. 9da 1 də, -də 1/3-dür. 1/3-ün kvadratı, yəni d də d-nin kvadratı ki də d-nin kvadratıdır. <laughs> Aldım ki 1/3 - 1/3d kvadratı, düzdür? Bunu açanda 9 - 9a1d kvadratı da normal olaraq. Baxıram, bu hansı düstura oxşur? Bu da buna oxşur. a kvadratı - b kvadratına Buun açılışı necə idi uşaqlar? Buun açılışı da a-b a/b idi. Nə edirəm? Yazıram birinci 3-sın. Ay. Aha. Yazıram 3-sın 1/3 d mötərizəni bağlayıram. Eləlik ki birinci yazdım a-b buruşsun. 2-ci yazıram a + b. 3 üstə gəlsin nə? 3/1 d. Sonra baxıram, burada hansı cavab? 3 - 3/1 də 3 üstə gəlsin 3/1 də 3 də oldu cavab e variant. Sonra 4-də onun eynisidir uşaqlar. 5-ə baxıram, deyir ki, a çıxılsın, - 2b mütləq kvadratını almaq üçün bu ifadənin üstünə hansı ifadəni əlavə etmək lazımdır? Bax, bəzən şagirdlər çaşır, bununla topluyor. Mənə deyir ki, bunu almaq üçün, yəni a - məyən misalımız bərabər olsun a - 2b kvadratına, yəni buna alaq. Bunu almaq üçün bunun üzərinə, bax bunun üzərinə, ikincinin üzərinə nəyi əlavə etmək lazımdır? Əlavə edəcəyim şeyi bilmədiyim üçün yazıram a + 2b-nin kvadratı üzərinə gəlinsin x bərabərdir elə bu bizim bu misalımızdır. Yəni bax bunun üstünə, bunun üstünə bilmədiyim bir şey əlavə elədim, bunu aldım. İndi açaq bunu. Bu nə deyir? A-nın kvadratı çıxılsın 4ab üzərinə gəlsin b-nin kvadratı. Hansı düsturla? A-çıxılsın b-nin kvadratı düsturu ilə. Yəni a kvadratı - 2ab / b kvadrat eləyir. Bərabərdir. Bu nədir? A kvadratı bu dəfə ortada müsbət olduğu üçün biz də müsbət yazırıq. 4ab üstəgəlsinə 4b-nin kvadratı. Üzərinə gəlsinə x. Sonra nə edirəm uşaqlar? Baxıram ki, bax a-nın kvadratın a-nın kvadratının kvadratını yanına keçirsəm, bu nədir? Müsbət. Bu tərəfə keçəndə olur mənfi a kvadratının a kvadratının olur islah gedir. Sonra baxıram ki, nə var burada? Bu b-nin kvadratı var da burada, düzdür? Bu da nədir? bu b-nin kvadratı 4b-nin kvadratı Cık. rəqəmləri yeyirəm də 4b-nin kvadratı var burada düzdür niyə çünki 2b-nin kvadratı 4b-nin kvadratı edir 4b-nin kvadratını keçirirəm 4b-nin kvadratının yanına 4b-nin kvadratı çıxılsın 4b-nin kvadratı olur nə olur bunlarda islah gedir aha indi baxıram x-i tapmaq üçün nə edirəm bu 4ab-ni keçirirəm -4ab-nin yanına yəni olur gəlin bunu daha aydın şəkildə yazaq islah olundandan sonra qalanları yazaq Yazıram ki -4ab = fikir verin. 4ab üzərinə gəlsin x. Düzdür? Mən də x-i tapmalıyam axı. Yazıram x = bu 4ab-ni keçirirəm bunun yanına. -4ab. Bu burada müsbətdirsə, bu tərəfə keçəndə mənfi olur. Olur? Deməli -4ab - 4ab o da deyir -8ab. Deməli bizim x-imiz nəymiş? -8ab beşdələdinə A variantı. Sonra 6 bunun eynisidir, baxıram 7-yə. 7 uşaqlar tamamilə kub düsturudur. Yəni burdan baxın nə edirəm. 1inci 9-u çıxardım mötərizə xarizə. Çünki 9 heç nəyin kubu deyil. Bax burada ə, 27 olsaydı, hə, yaza bilərdik. 64 olsaydı yazardıq. 8 olsaydı yazardıq. Çünki 27 3-ün kubudur, 64 4-ün kubudur, 8 isə 2-nin kubudur. Amma burada 9 heç nəyin kubu deyil axı. Görürəm ki 9 məni neyinir, mane olur. Deməli 9-u neyinlə mötərizə xarizə çıxarım. Digərlərində mötərizə xaricinə çıxanda daha sadə ədədlər alınır. Yəni çıxartmaq daha yaxşıdır. Kub nə isə kubu olsa belə. 9-u çıxıdıram, qalır x³ + y³. Bunu da yəni tətbiq eləmək deyəndə ki, bu da adi a³ + b³-ün açılışıdır, düzdür? x³ + y³. Nəyidir x³ + y³? Birinci ədədin yazıram özün x³y vurulsun x-in kvadratı çıxılsın və burada 2xy yoxdur. x 2xy ancaq kvadrat düsturundadır. Burada elə xy-in özü üzerinə gəlsin y kvadrat. Uşaqlar, bu düsturları əzbərləmək lazımdır. Yəni başqa yolumuz yoxdur təəssüf ki. Sonra bu da cavabımız elədir C variantı. Yadınızda saxlayın. Birinci burada toplama gəlibsə x kubu üstə y kubu dursa. Birinci mötəmiz o mötərzəmiz olur toplama, ikincisi olur çıxma. Yox, birinci çıxma gəlirsə bizdə. Onda burada da bizim açılışda da birinci mötərzəmiz çıxma olur, qalanları toplama olur. Bu da belə 8 on onun eynisidir. Baxaq 9-a. Baxın 9-da bəzən şərtlər bunu açır. Yəni bunu açmaq uşaqlar biz yəni rahat yol deyil. Ondan isə mən yazaram ki x x çıxılsın. Yazıram ki x çıxılsın 5-in mötərizədə kvadratı verilib də, düzdür? 4-də nə yazıram? 4-də 2-nin kvadratı yazıram. Yaza bilərəm də belə, düzdür? Bu nəyə oxşur? Bu buna oxşuyur. a kvadratı çıxılsın b kvadratına uşaq a kvadratı b kvadratı necə yazıram? Yazıram a - b vurulsun a üzərinə gəlinsin b. İndi bunu bunu uyğun açsam olur birinci bu a'mız da düzdür. Baxın bu bizdə a-dır. Yəni a kvadratı - b kvadratı. Bunu biz də a kimi fikirləşirəm. Bunu da b kimi fikirləşirəm. Yəni a bax kvadrat deyil ha, özüdür. Yəni yazıram x - 5 bu a'mız çıxılsın b, yəni çıxılsın 2 vurulsun x çıxılsın 5 üzərinə gəlsin 2. bərabərdir. Burda eləyir x-7. Burda də deyirnə x-3. Və so, su cavabımız oldu x-7 vurulsun x-3. O da elədinə b variantı. Bu da belə. Sonra 10 bunun eynisidir. Bu da 4-ün kvadratı - y - 2-nin kvadratının açılışını yazacağıq. 11 bunun eynisidir, uşaqlar. 12 bunun eynisidir. Burada 3-ün kvadratıdır, burada da 5-in kvadratıdır. Baxıram 13-cü suala. 13-cü sualda deyir ki, 13-cü sual kub düsturunun açılışıdır, uşaqlar. Necə? Çünki bax burada əgər mən bunu a kimi fikirləşsəm, baxın. Tutaq ki bu a-dır, bu b-dir, düzdür? Bu məndə olur a - b vurulsun Fikir verirsiniz bu 2y-nin 3x-in nəyin tapdılar kvadratın, düzdür? Yəni b-nin kvadratın yerini dəyişə bilərəm. Dostu də, hamsı toplamadı. Üstə gəlsin, ikisini bir-birinə vurublar. Yəni ab üstə gəlsin a-nın kvadratını tapdılar. Yəni a kvadratın birinci ya da axırıncı yazmanın nə fərqi var? Hamsı toplananda da, düzdür? İndi mən də baxıram ki, a bu elə bir nəsə düsturdur axı. Birincisi mənfi, qalanları hamısı müsbət. Hansı düsturdur bu? Bu a-nın kubu birinci mənfi gəldiyi üçün kiçik mötərizə. Birinci mənfi gəldiyi üçün bu mötərizə bunu qavvəlinə də yaza bilər ha. Yəni a - b iki həddinin işarəsi mənfi olduğu üçün olur a kubu - b kubu düsturu, düzdür. düzdür? İndi bunu tətbiq eləyək. Mənim a-m nə idi? 2y idi, də düzdür? Yazıram 2y-nin mötərizədə kubu -s b-m nə idi? 3x idi, düzdür? 3x-in mötərizədə kubu 2y-nin kubu eləyir 8y-nin kubu çıxılsın 3x-in kubu 3-ün kubu eləyir 27 x-in kubu. Vəsü. Cavab elədinə E variantı 13-də. Sonra baxırıq 12-10 eyni suallar. Tağ 13-cü suala nəyirəm? Baxıram görürəm 3 10 dadırsan 15-ci suala. 3 12 12, 12 düzdür. Elə iki nəsə ortaq bir şeylər var yə burada adam narahat edən. Nəyirəm uşaqlar? 3-ü çıxarıram mötərizə xarizəninə qalar x kvadratı üzərinə gəlsin 4x y üzərinə gəlsin 4 y-nin kvadrat Nə edirəm burada? Baxıram ki, bu 3 vurulsun. Bu da nəyinsə açılışıdır uşaqlar. Bir az fikirləşəndən sonra baxıram ki, bu elə ki, bu belədir də a kvadratı üzərinə gəlsin 2ab üstəy b kvadratı bu bunun açılışıdır uşaqlar. Niyə? Çünki a-mız xdır, b-miz nədir? 2y-dir. Mən x üstəyə 2y-nin kvadratını açsam, doğrudan deyəcək x-in kvadratı + 2 vuruqlusun x vuruqlusun 2y. Yəni 4xy + 2y-nin kvadratı. Yəni 4y-nin kvadratı. Yəni bu düstura əsasən bunun açılışı, bağlanışı dadır. Bu açılışı idi, biz bağlanışı yazdık. Bağlanışı olur bu, o da yerinə c variantı. Sonra 16-cı sualda eyni qayda ilə baxıram 17-yə. Uşağlar 17-də baxıram ki, yenə belə bir ki, ortaq bir şeylər var. Düzdür? Nədir o ortaq olan? Bir də qaldıram yuxarı. 17-də ortaq olan nədir? B-dir. B-ni çıxartsam mötəriz xaricinə olur nə? A kvadratı - B kvadratı. A kvadratı - B kvadratının düsturunu da məncə məncə hamımız bilirik. Olur nə? B vursun A - B a+b. Uşaqlar, yadınızda saxlayın. Əgər imtahanda açıq suallarda olarsa, yəni açıq suallarda bu cür ifadəni sadələşdirin verirsə, qətiyyən bunu yazıb saxlamayın. Bu zaman sizin balınızı, yəni kəsəcəklər. Niyə? Çünki axı mən bunu da biraz sadələşdirə bilərəm, düzdür? Belə aça bilərəm də. Siz bu misalı belə yazıb saxlasaz, sadəcə. Və görək, getdi. Balınızın yarısı uçdu göyə. Siz axı bu a kvadrat - b kvadratını da aça bilərəm mən, düzdür? Yəni nə qədər bacarırsınız, o qədər sadələşdirmək lazımdır. Sonra Baxıram 18-ci suala. Bayaqçın oxşardı. Deməli nə deyirəm? Bu tutaq, bu nəyə oxşuyur? A kvadratı - B kvadratına düstur oxşuyur da, düzdür? Bu A-nın kvadratı - çıxsa bu da B-nin kvadratı. Bunun açılışı necə idi dedik? Bunun açılışı o idi ki, A - B və Oy. Oxşunu. A A - B, A + B idi bunun açılışı. Baxıram. Burda görürəm ki bu a m - 4-dür. m - 4. Çıxılsın. Mövtezədə yazıram 3 - m. Uşaqlar niyə mövtezədə yazıram m 3 - m? Çünki bu ifadədir. Mən bunu yazsam, mövtezə yazsam çıxılsın 3 - m. Ortadakı mənfini itirirəm. Aydındır? Halbuki bu mənfin içini müsbət eləyir axı, düzdür? Ona görə mütləq ifadə olanda mövtezədə yazmalıyıq. Yəni mənfini nəzərə almalıyıq. Sonra İkinci mötərizəm olur m - 4. Ortada toplama olduğu üçün artıq burada toplama mənfi etsinmir axı. Ona görə mötərizə istəyirəm. Yəni mötərizəni də yazsam eyni şey alınacaq. Bərabərdir. Uşaqlar, burada mötərizəni açıram artıq. Yazıram m m-nin ucutu göylərə. Aha. Olur m - 4 - 3 Mənfi mənfi bir-birinə neynədir? Müsbət. Üstə gəlsin m. Mötərzəni bağlayıram. M ilə m burada islah gedir. m-m var. -4-ü 3-ə vuranda edir mənfi. mənfi -4-ün üstünə 3 gələndə edir -1. Sonra birinci mötərzəni hesablayıram. m üstünə m gələndə 2 - 7 vurulsun mənfi -1. -1-i mötərzəyə vururam. Olur -2m üzerinə gəlsin 7. Və bunu da yerini dəyişə bilərəm. 7 müsbətli yazıram 7, 2 mənfidir yazıram 7 - 2. Vsü. Cavabım elədinə D variantı. Bu da belə bir sual idi. 19 bunun eynisidir. Baxıram 20-yə. 20 də tamamilə müxtəsar kvadrat düsturdu uşaqlar. Burada x³ - 27 var, düzdür? Birincisini x - 3 yazıblar. Onsuz da onu yazıblar. x³ - 27-nin açılışı nədir? açılış şodur ki bir dəqiqə səlgəl yazın. Aha. Aç səlgəl yazın belə. Aha. Yazıram x³ - 27. Olur bizdə açılış x - 3. Yəni a - b bu a³ - b³ düsturudur da, düzdür? Möhtərzədə birinciyin kvadratı, yəni x kvadratı Birincidə mənfi dsə, o bir mötərizələrin nə olur? Müsbət olur. Üstə gəlsin 2. 1-ci vur 2-ci, qəti yəni 2-yə vurmaq olmaz. 2 ancaq kvadrat üstündədir. Sadəcə hasilini tapıram. 3x. Üzərinə gəlsin 3 kvadratı, yəni nə? 9. Vsü, ifadəmiz bununla ibarətdir. Mənə deyir ki, x-3 vurulsun a. Bu x-3-də düzdür? x-3. Deməli bizim a-mız nədir? Bizim a-mız x kvadratı üstə gəlsin 3x üstə gələnsi nədir? 9dur, düzdür? Mənə deyir, o açıq ifadəsinin tapın. Biz də tapdıqdı onunsu da x² + 3x + 9. Bu da 20-ci sualımız. Baxıram 21-ə. Tamamilə kub düsturudur. x³ + 64m³. Elə bir ki bu bizdə belədir. x³ + 64m³-ün yaza bilərəm 4m-in mötərizədə kubu. Bu hansı məsələdir? a³ + b³ düsturu deyil. Bəli. İndi baxaq görək bu a kubu c b kubunu necə açırdıq? Yazıram a kubu üstə gəlsin b kubu. Necə açırdıq? Birinci ortada nə gəlir? Müsbət. Deməli birinci mötəbərizəmizin içi müsbət olacaq. a + b Bu a nədir? a-nın kvadrat. Müsbətdir burada, düzdür? Mənfi olur. a - b İkinci nə olur? Müsbət b kvadrat. Aha. Baxın, yadınızda saxlayın ki, burada A/B-də də düzdür. Bu A/B-dirsə, burada mənfi deyəndə o bir mötərizələrin hamısı mənfi olmur. A, sadəcə A-nın B-nin işarəsi mənfidir. Yəni götürüb B-nin kvadratını qabağa da mənfi yazmayın. Aparıq tətbiq edirəm. Olur nə? X/sin təbii ki, qələmim məni arada bir əsəbləşdirməsə olmuş. Olur. X/sin 4-üm. Yəni A/B mötərizəni bağlayıram. Olur, birinci ifadənin kvadratı x kvadratı. Çıxılsın, çünki birinci də müsbətdir. A vur B, yəni x-i vuram 4m, 4m x ya da xm heç bir fərqi yoxdur. Üzərinə gəlsin 4m-in kvadratı. O da deyir nə? 16m-in kvadrat. Görək açılışlarda da x + 4m dey burda. Budur. Cavabımız oldu 21 B variantı. Sonra baxırıq nəyə? 22-yə. Bunu silim burdan. Uşaqlar, 22-də biz də deyirik ki, x - 2 x + 2 vurulsun x to the 4. Mən birinci bax bu ikisini nə edirəm? Bu ikisini birləşdirirəm. Çünki mənə bu a - b a + b də də, düzdür? a - b a + b. B, b bizə nə verir? a kvadratı - b kvadratı, düzdür? Deməli məndə x - 2 vurulsun x + 2 a - b kvadratı verdiyi üçün olur x-in kvadratı - 2-nin kvadratı, yəni x-in kvadratı - 4, düzdür? İndi mən x-in kvadratı - 4-ü vururam x-in kvadratı + 4-ə. Elə bu da məndə a - b a + b-ni vermirmi? Bəli. Bu da a - b a + b verir. Onda yazıram a-nın kvadratı, yəni x-in kvadratının kvadratı çıxılsın 4-ün kvadratı. Uşaqlar, qüvvətə yüksəldəndə nə idi? Qüvvəti qüvvətə yüksəldəndə burada 2-ni 2-yə vururuq. 2 3 olsaydı 2-ni 3-ə vurardıq. 2 üstü 3, 3 yazmaq olmaz axı. 2-ni 2-yə vururam, yəni olur x to 4. 4-ün kvadratı deyilir 16, o da deyilir çıxılsın 16. x 4 - 16. 22 də oldu cavabım A variantı. 23-ün eynisidir. Baxıram 24-cü suala. 24-cü sualda nəyə, nəyi nə ilə qruplaşdıraq? Uşaqlar, heç nə, heç nə ilə qruplaşdırmırıq, heç nəyi də açmırıq. Doğrudan da çox sadə məsələdir. Əgər biz burdakı a^1-i görsək, a^1-ə özümdən bir dənə k deyə bilərəm, deyə bilərəm də, düzdür? a^1-ə özümdən bir dənə k deyirəm. Aparıram, qoyuram yerinə. a^1-in vermənə. a^1-in kubu olur k-nın kubu, çıxılsın 3k-nın kvadratı üzerinə gəlsin. 3 k - 1. Uşaqlar, bu nəyin açılışıdır? Bu k - 1-in mötərizədə kubunun açılışı deyilmi? Çünki elə a - b-dən fikirləşək. Olur a - b-nin mötərizə kubunun açılışı nədir? a³ - 3a²b + 3ab² - b³. Düzdür? Deməli bu da k-1-in kubunun açılışıdır. Niyə? Çünki k-nın kubu çıxılsın 3 vurulsun k kvadratı vurulsun -1 üzərinə gələnsin 3k, yəni 3 vurulsun ıı, k vurulsun 1-in kvadratı 1 elə çıxılsın 1-in kubu. 1-in kubu da 1 elədir. Deməli bu bunun açılışıdır, düzdür? Deməli mənim bu misalim k-çıxı 1-in kubudur. İndi mən də k-nın yerinə nə yazmışam? a+1 yazmışam da, düzdür? Onda aparıram burada k-nın yerinə yazıram a+1 çıxılsın 1 mötərzədə kub. Bu 1-lər burdan gedir, qalır nə? A-nın kubu. Yəni burada bu düsturu görmək lazım idi. O dilədi C variantı. Sonra baxıram 25-ci suala. 25 də onun eynisidir. Baxıram 26-cı suala. Deyir ki, K və M-in yerinə elə bir hədlər yazın ki, bu bərabərliklər eynilik olsun. Şu hal bərabərlərin eyniliyi olması üçün birinci. Bu 2m kvadratının üstü kvadratdır, düzdür? Deməli bu e, a-b-nin mötərizə kvadratıdır. Ona gəlin mən bunu açım. Birinci nə olur? a-nın kvadratı, yəni 2m kvadratının kvadratı. O deyilir, baxın qıraqdan yazıram. 2m kvadratının kvadrat. Yəni 2-nin kvadratı 4 vurulsun m üstü 2 üstü 2. Dedik quvvəti quvvətə yüksələnə eynilər, bir-birinə vurur bur 4m^4 yazıram k-nın yerinə 4 4m^4 çıxılsın bu 4m kvadratı c-ni veriblər onsuz da buna yəni bunu buna vururam ondu 2-yə vururam 2ab-ndə yəni 4m kvadratı c m-in yerinə nə yazıram m-i də ki c-ni kvadratı yusadıram üstəc kvadratı burdan alıram ki məndə k-miz 4m^4-dür Hansı ki bir A variantında da bir də D variantda m-imizdə sekvaddır. Əlbəttəcə müsbət sekvaddır. Cavabım eləyəcək nə? A variantı. Sonra 26 27 onun eynisidir, amma gəlin 27-yə də baxaq. 2A-nın kubu, düzdür? Onsuz da bizə veriblər nə? 4A üstdə 6. Sonra k-miz nədir? Çıxılsın. Baxın, bu düstur A-çıxılsın B-nin mötərizə kvadratıdır, düzdür? A-çıxı B-nin mötərizə kvadratını atsaq uşaqlar təkcərar Nə verir mənə? Olur a kvadratı - 2ab üzərinə gəlsin nə? b kvadratı, düzdür? a-nın kvadratını yazıblar. 4a üstü 6. İndi mənə k lazımdı ki, k -ab olsun. Deməli burada 2-ni vururam vururam 2a kubuna. Onda vururam 3b kvadratla. Və unutmuram ki, qabağa mütləq nə yazmalıyam mən? Çünki burada mənfi verməyiblər, mən mənfini deməli özümdən yazmalıyam. Bu deyir 2 ni 3-ə vura biləndə 4, 4-ü 3-ə vura biləndə 12, -12 a-nın kubu b-nin kvadratı. Düzdür? K-mızı tapdıq, -12 a-nın kubu b-nin kvadratı. O bizdə var bir dənə a variantında, bir də c variantında. İndi m-i tapaq. a-nın kvadratı - 2ab + b-nin kvadratı. Deməli mən 3 b-nin üstü 2-ni kvadratı süsətməliyəm. O da elədir 3 kvadratı 9, b-nin kvadratı üstü kvadrat qüvvətlər nəyin edirik? Bir-birinə vurduq. 9b üstü 4. Cavab elədi hansı variant? A variant. Çünki C-də 3b üstü 4-dür. Bu da belə. Sonra 28. Gəl 28-i də yazaq. Bunlar biraz çətin deyil, biraz araşdırma tipli suallardır da. Mən baxıram ki, 28-də mənfi ikisinin də qabağında mənfi var. Süy so, Məni dərt götürür ki, ay Allah, bu mənfiləri mən hara düzüm? Neynəyəm? Uşaqlar heç nə eləmirik. Bu misalı görürsüz. Mən burdan mənfini mötəriz xarizindən çıxarda bilərəm, çıxarıram. Mötəriz xarizindən çıxanda içərindəki nə olur? Müsbət olur da, düzdür? Çünki məsəlcə, mən məsələn mən -a-dan, məsələn deyirəm, mənfin mötəriz xarizindən çıxarsam mənfi müsbət a eləyir də, düzdür? Çünki mənfini içəriyə vuranda müsbət eləməlidir. Mən burdan mənfini mötəriz xarizindən çıxaramsa, içəri müsbət olur, çünki bunu açanda eləsin -3a, mənfi, mənfi müsbəti mənfi eləsin. Ona görə mənfinin mötəriz xərzə çıxaranda içəri müsbət olur. İndi mən fikirləşirəm ki, a, mənfi, eləb ki bu elədi məndə nə? Mənfi, məsəl üçün t-nin 3a^2 3a^2 b-yə t, t desəm, mənfi t-nin kvadratı. Mənfi t-ni kvadrat eləm özü müsbət t-nin kvadrat eləmir, eləyir. Deməli burda məndə mənfi nə olur? Gedir. Niyə? Çünki dörd -düz cüt dərəcə. Düzdür? Mənfi getdiyi üçün bizim misalımız olur burdan qıraxdan yazım. Mənfi getdiyi üçün bizim misalımız olur 3a kvadratı üzərinə gəlsin 2b-nin mötərisi kvadratı. Şah. Yəni o mənfini atırıq, kvadratla gedir. Misalımız olur u bu. Bərabərdir. Bunu adi şəkildə açacam uşaqlar, heç bura baxmıram hələ ki. Nəyinirəm? a + b-nin kvadratı da düzdür? Yəni a-nın kvadratı, yəni 9, a-nın kvadratı üstü 2, a üstü 4 üzerinə gəlsin müsbət olduğu üçün 2 vurulsun 3 a kvadratı vurulsun 2 b kvadratı üzərinə gəlsin nə 2 b-nin kvadratı yəni 4 b-nin kvadratı bərabərdir 9 a üstü 4 üzərinə gəlsin 2-ni 3-ə vuranda 6, 6-nı 2-yə vuranda nə? 12. 12 a-nın kvadratı b-nin kvadratı üstəgəlsindən 4 b-nin kvadrat bizdə də bizdən k-nı soruşur. K-miz nədir? 9a üs 4dür. Harda 9a üs 4? Biri burdadır, bir də burdadır. m-imiz nədir? 4b-nin kvadratıdır. 4b-nin kvadratdır. Hardadır? Biri burada mənfidir. Bax fikir verin, mimiz mənfi deyilsə müsbətdir. Deməli cavabınız nə olur? E variantı olur. 29 da onun eynisidir. Da hələ asan variantıdır. Yazmıram. Adi kvadratə yüksəldirsiniz. Baxıram nəyə? Baxın, 30-cu sualda uşaqlar fikir verin. Bu 2x + 5-in kvadratıdır, da, düzdür? Çıxılsın bu da 2x + 5 vurulsun x - 3 üstəgincəsinin x-in kvadratıdır. İndi mən baxıram ki, burada a bu kvadratlar var, bir-birinə vurma var. Ortada 2 misli var. Mən onda 2x + 5-ə bir dənə k desə x x demim də k deyim xımız var onsuz da. x - 3-ə də bir dənə q deyim. Ona baxıram ki, x + x-də 5-in kvadratı, yəni k-nın kvadratı çıxılsın nə? 2 vursun k vursun q yerinə qoyanda üstə gəlsin k - 3-ə nə demişəm? Dəqiqə bunu silim. Aha, üstə gəlsin k - 3-ə nə demişəm? q Q-nun kvadratı. A. Mənə baxıram ki, bu nədir? Bu x kvadratı - 2k, daha doğrusu k kvadratı - 2kQ + Q kvadratı. Elə bu bizə müxtasar kvadrat düsturundan eləmir, a - b-nin kvadratı, yəni k - Q-nun kvadratı. Belə yerdə düzdür? 1-in kvadratı çıxılsın, 2 vursun 1-inə 2-nin hasili üstə gəlsin 3, 2-nin kvadratı. İndi mən burada x-in qiymətini bilirəm də, düzdür? X-in qiyməti nədir? Daha doğrusu k-nın qiyməti nədir? 2x + 5. Gətirəm, qoyuram yerinə. 2x + 5 çıxılsın q-nun qiymətini də bilirik, düzdür? x. Mənfi olduğu üçün nə edirəm? mütləq mötərizəyə yazıram. x to x çıx üçün nəyi? kvadrat. bərabər. Bunu yazıram 2x üzərinə gəlsin. 5 çıxılsın. Bu mənfi bunu nə edir? elə mənfi eləyir. Bu mənfi içəri nə müsbət edir? müsbət eləyir. üstə üçün kvadrat. Sonra 2x-dan x çıxıram eləyir x. 5-in üstə üstü 3 gələndə eləyir 8. mötərizə kvadrat. O da elədinə x də 8-in mötərizə kvadrat. Cavabım elədinə C variantı. Sonra keçirəm digər suala. Uşaqlar 31-in eynisidir, 32-nin eynisidir, 33-ün eynisidir. Baxıram 34-cü sual, amma mənfi müsbətə fikir verəndə hansı a-b-nin kvadratdır, hansı a+b-nin kvadratdır? İndi baxırıq 34-cü suala. 34-cü sualda baxıram ki, burada ıı, mən bu ikisini qruplaşdırsam mənə heç nə verməyəcək. Çünki burada a - b a + b də 4 mötərizənin xardısından çıxartsaq, amma burada b qalmayacaq, düzdür? Deməli başqa şey qruplaşdırmalıyam. Və diqqətlə baxıram ki, əgər mən 4a kvadratı, 4a və üstəgəl 1-i qruplaşdırsam, bax belə yazsam. 4a kvadratı çıxılsın. Qruplaşdırsam, yəni onları yanaşı yazıram da üstə gəlsin 1 - 4b-nin kvadratını da ayrı yazıram. Sadəcə 1-n 4b elə ki 1-n 4b kvadratın yerini dəyişdim. Bəli, xüsusi başqa bir şey eləmədim. İndi baxıram ki, ax bu məndə nəyisə düsturudur, düzdür? Bu nəyin düsturudur, uşaqlar? Bu 2a - 1-in kvadratıdır. Nə, bu a kvadratı - 2ab + b-dir. 2a - 1 kvadratı köçəlsək görəcəm ki, doğrudan da bu elə edir. 4a kvadratı - 4a + 1. Baxıram ki, burada mən bunu 2a - 1-in kvadratı yazdım, uşaqlar. Ya, gəl bunda 4b-nin kvadratı yox, 2b-nin kvadratı yazaq. Yəni 2b-nin mötərizə kvadratı. Bu bizə nə verir? Bir dəqiqə səliqə yazım belə ayıbdır da bu boyda şey yazırlar. Qlupa ilə baxım görək necə. 2b-nin kvadratı. Aha. İndi baxıram ki, bu a kvadratı - b kvadratı düsturunu oxşur da, düzdür? a kvadratı - b kvadratı düsturunu necə açırdıq? Yazırdıq a - b, a + b. İndi məndə a-nın yerinə nə dayanır? 2a - 1 a-nın kvadratı 2a - 1 çıxılsın 2b. Mötərzəni bağlayıram, yazıram 2a - 1. Üzərinə gəlsin 2b. Baxıram, bu da mənim hansı cavabımdır? Baxıram ki, elə C variant 2a - 2b, fərqən də mənfi 1-lə 2b-nin yerini dəyişdirsə eyni şeydir. Ya 2a - 1 - 2b dedim, ya çıx 2b - 1 dedim. İkisinin də mənfidir, burada da ikisinin də mənfidir. Cavab eləyir C variantı. Sonra 35. Uşaqlar bu bayaq yazdıqlarımıza oxşuyur, məhib yox yazaq. Deməli bu nəyə oxşuyur? Bu a kvadratı çıxılsın b kvadrat üstünə oxşur da, düzdür? a kvadrat - b kvadratı necə açırdıq? Yazırdıq ki a - b mötərizədə nə? a + b. İndi mən də fikirləşirəm ki, burada a'mız nədir? x üzərinə gəlsin. y çıxılsın z çıxılsın. B'miz nədir? Mütərizə yazıram. Ortada çıx olduğu üçün x - y üzərinə gəlinsin z. Vurulsun. İndi yazıram a + b. A'mız nədir? x + y - z + x çıxılsın. y üzərinə gəlsin də z. Yen yəni, bir dəfə toplanması ilə, bir dəfə çıxması ilə. İndi mən bu mötərizəni atsam, elə gəlin bunun içindəcə açaq mötərizəni. Bu mənfi mötərizənin içini neyəcək? Dəyişəcək işarələr. Yəni bura müsbət olacaq, bura nolacaq, mənfi olacaq. Onda mən yazıram, x-dan x çıxsam, x-lər gedir. Z mənfi e, y üslüdə y gələndə 2y mənfi -z çıxılsın, -z çıxılsın, -2z vurulsun mötərizə x-in üstünə x gətirəm 2x y-də n y çıxıram gedir mənfi z-in üstünə z gətirəm gedir yəni olur məndə cavab 2x vururam 2y-sı ilə hər tərəfdən 2 mötərizə xarizn çıxartsam 2 vurulsun x-i birinci yazaq burada da birinci yazırlar deyək x burdan 2 mötərizə xarizn çıxartsam qalır y - z 2 vur 2 edir 4 yazıram 4x vurulsun y fırsın seçd. O dəyərdə cavabım nə? C variantı. Bu da 35-ci sualımız idi. İndi baxaq 36 on eynisidir. 37-yə baxaq. Baxıram ki, bu a - b. Niyə a - özümlə - b deyirəm təbii ki. Baxıram bu da a-nın kvadratı. Üzərinə gəlsin nə 2p vuruçla yazılıb lə də düzdür. Yəni a * b üstə gəlsin nə b-nin kvadratı. Düz gəlirdə, düzdür? A buna A, buna B desəm, bu da A kvadratı, üstü AB, üstü B kvadratı. Deməli bu nəyin açılış düsturu uşaqlar? Bu kub düsturudur. A-nın kubu çıxılsın B-nin kubu düsturudur. İndi mən buna uyğun bunu yazıram. 2P-nin kubu çıxılsın nə? 3-ün kubu. Üzərinə gəlsin, yazıram bunun nəyin Bu da eynisidir də, bunu düzdür. Sadəcə burada nədir? Birincə müsbət dayam. Müsbət dayamsa bizim işarəmiz nə olacaq ortada? Müsbət olacaq. Yazıram P-nin bunu başqa rəngdə yazım ki, o məsələ bu məsələdən fərqlənsin. Üstə gəlsin P-nin kubu üstə gəlsin 3-ün kubu. Bərabərdir hesab. 2P-nin kubu edib 8P-nin kubu - çıxılsın 3-ün kubu, yəni 27 bu kub üstə gəlsin p-nin kubu üstə gəlsin 3-ün kubu yəni 27. -27 müsbət 27. Bunlar islah gedir, gedir. 8p-nin kubu, gəlir, p kubu elənilirsə 9b-nin kubu. Cavabımız elədir D variantı. Bu da 37-ci sual idi. 38 bu onun eynisidir. Baxıram 39-a. Nəyə oxşur 39? 39 uşaqlar a kubu + b kubu kimi görə bilərəm də buna, düzdür? x üstəyə birə bir dənə a deyirəm x-1-ə bir dənə b deyirəm. a³ + b³-nü açaq. Digərsalğalas. a³ + b³. Bu düsturu açanda olur a + b, nədirsə o cür birinci mötərizədə o işarə olur, a + b. İkinci mötərizədə isə ortada çıxma olur. a² - ab a b çox gözəl, çox səliqəli, mükəmməl xətlə. a üstə gəlsin də b-nin kvadratı. Sonra indi mən bunu açanda düzdür nə edirəm? Vuruqlayaram. Birinci a üstə gəl b yazım. A-mız nədir? x+1. Yazıram x+1 üstə, gəl, üstə gəlsin. B-miz nədir? x-1, düzdür? Üstə gəlsin x-1. Bunu ayrı-ayrı da kuba yüksəldə bilərdiniz, heç bir fərqi yoxdur. Belə də yaza bilərsən x - 1. Amma deyəsən ayrı-ayrı kubə yüksəltmək daha rahat olacaq, mən belə görürəm. Ə bircə dəqiqə. Bəli, tək-tək kvadratı yüksəltməkdən dəsə ayrı-ayrı kubə yüksəltmək daha rahatlı olacaq uşaqlar. Baxın, bu yolla da gedə bilərsiniz. Heç bir problem yoxdur. Bax, bucür yaza bilərsən bu yolla axıra qədər. Amma mən baxıram ki, bu yolla biraz uzun gedir də. Çünki mən burada gərək bu içəridə, burada Bu a-nı da kvadratə yüksəldim, b-nı da kvadratə yüksəldim. Bu yol bizə sərf eləmir. Görürsüz? Yaraya qədə gəldik. Gördük ki, ağlımıza bundan daha asan yol gəldi. Vəsü, bunu qəşəngcə silirəm. Niyə asan yolla çətin yola gedək, düzdür? Daha asan yola yazıram. Hər birini ayrı-ayrı kuba yüksəldirəm. Bu nədir? a³ + b-nin mötərizə kubu, düzdür? Özüm a + b-nin mötərizə kubu. Bunun açılışı nədir, uşaqlar? a-nın kubu üzerinə gəlensin 3a kvadrati b hamsi müsbət olduğu üçün burada hamsi müsbət olur. 3a kvadrati b üzərinə gəlensin 3a b-nin kvadratı üzərinə gəlensin də b-nin kubu. Eyni şeyi buna tətbiq edirəm. x toya 1-in kubu açılır biz deyirik x-in kubu üzərinə gəlensin 3 vurulsun birinci həddin kvadratı vurulsun ikinci hədd, yəni 3x kvadrati üzərinə gəlensin 3 vurulsun Birinci hədd vurulsun ikinci həddin kvadratı. Yəni 3x1-in kvadratı 1 elidici üçün üstə gəlsin 1-in kubu. Üstə gəlsin. Uşaqlar bu çıxıb olan da ortada. Bax bu birinci ilə axırıncının qarşısı mənfi olur. Qalan qalan ortadakı müsbət olur. Bir dənə birinciyin işarə, birinci işarə ilə birinci işarə deyəndə, yəni ikinci dəyişən sadəcə birinci işarənin yəni, sonuncu işarə mənfi olur. Olur nə? x kubu çıxılsın 3a kvadratı b üstə gəlsin 3 a kvadrat yoxdur mən xy-nə yazıram 3 x kvadratı üzərinə gəlsin 3 x çıxsın 1-in kubu fikirlərin ikinci və birinci və ə, axırıncı əmsallar əksinə yazdım indi hesablayaq x³ * x³ nəçə eləyir? 2x³ 3x² - 3x² islah gedir. 3x də 3x eləyir 6x. 1- bu 1³-n də 1 eləyir də, düzdür? 1-dən də 1 çıxanda eləyir 0. Vəsü. İndi mən burdan 2x-i mötəriz xərzinə çıxartsam, olur nə? x-in kvadratı üzərinə gəlsin 3. Cavabımız də eləyir nə? E variantı. Bu da belə 40 bunun eynisidir. Bunu da açıp yazsaq da rahat olar. 41 bunun eynisidir. Aha, baxıram bu suala. Bu suala baxanda uşaqlar, mən buna fikir verirəm ki Bu özü kub düsturuna oxşur. Baxıram ki, x üstü n-dir. A-B-də düstur. Burada A-nı kvadratə yüksəltdiblər, yüksəltdiblər. Yəni x üstü n-i kvadratə yüksəldəndə n-lə 2-ni bir-birinə vururuq axı, eləyir 2n. Qüvvətə yüksəldəndə demişdik, bir-birinə vururuq. X üstü 3n-i kvadratə yüksəldəndə də n-lə 2-ni bir-birinə vururuq, vururuq. Olur 3*2n. Baxıram ki, onda ortada da bunları bir-birinə vurublar. Deməli bu məndə nə verir? A kub düsturu verir, düzdür? Yəni A-nın kubu - B-nin kubu. Burada A x üstü n-dir. Yazıram x to n-in kubu çıxılsın 3 to n-in kubu bu da vurulsun x to 3-ün üstə gəlsin 3 to 3-ün mən də baxıram ki x to n to 3-nü silirik dedik qüvvətə yüksəliyinə inir qüvvətlər bir-birinə vurulur Olur bizdə x^3n - 3^3n sonra o da vurulsun x^3n + 3^3n bərabər x^3n-ni uşaqlar x^3n x^3n vuranı nə şey edir? x^6n edir. Düzdür? Çünki bu a kvadratı. Bunu niyə bunu belə yazıram? Çünki bu a - b a + b də düzdür. Yəni a-nın kvadratı - b-nin kvadratı. x^3n kvadrat edir x^6n - 3^3n kvadrat edir 3^6n. Vəsü. So, cavabı tapdıq. B variant. Bu da bizim 42-ci sualımız idi. İndi baxıram 43-cü suala. 43-cü sual da maraqlı sualdı. Çətin deyil özdə. Sadəcə bir az bir damcı uzun sualdı. Bir də onu balacalaşdıraq əy yer lazımdır bizə bunu həll etmək üçün. Baxıram ki, kx32-dir. Bu da x-4-dür, düzdür? Mən bunun hələ nə olduğunu bilmirəm, nə düstur olduğunu bilmirəm. Amma mən bir qaydanı çox yaxşı bilirəm. Bilirəm ki, uşaqlar, əgər vuruqlardan biri 0-dırsa, deməli həmin ədədin özü də 0-dır, düzdür? Necə? Məsələn, 0 * 5, 2 dənə vuruqdur, düzdür? Hasil nə eləməlidir mütləq? 0 eləməliydi. Məsələn, 0 vurulsunla 10 üstdə 8. Hasil nəyidir? 0 eləyir. Deməli, vuruqlardan biri 0-dırsa, hasil də 0-dır. Düzdür? Mən bunu niyə yazdım? Fikirləşirəm ki, onda məndə tutaq ki, tutaq ki, x - 4 0-a bərabərdir. Düzdür? Deməli, x bərabər nəyə? 4-ə. Əgər deməli mən x-a 4 versəm, bu vuruğum nə olar? 0 olar. Bu vuruğum 0dsa, deməli mən x-in 4 qiymətində axı bunlar eyni x-dir, düzdür? Eyni misalda bunlar eyni x-dir, fərqli x'dir. Deməli, x deyil. Deməli mən x-in 4 qiymətində bu da nə olmalıdı mütləq? 0 olmalıdı uşaqlar. Yəni x-a 4 verəndə vuruq 0 olursa, ədədimizin özü də 0 olur. Niyə? Çünki 0-ı nəyə vursaq 0 eləyər. Onda mən bu 4-ü gətirib burada yerinə qoysam, k vurulsun 4-ün kubu çıxılsın 32. Bərabər nə? 0. Burdan yazıram 64k 32-ni bu bir tərəfə keçirəm. Olur 32 k də bərabərdir 32 bölünsün 64. Onda ixtisara aparanda eləyir 1/2. Və. k-nın 1/2-nin olduğunu tapdıq, tapdıq. İndi gətirib qoyaq yerinə. Yazıram ki 1/2 k-nın k deyil burada x-in kubu. Artıq x-ə 4 yazmıram da, mən çox həddi kimi hesablayıram. 32 - 32. Mən də baxıram ki, axı bu mənə heç nə vermir. Mən burada nəniyə bilərəm? Fikirləşirəm, fikirləşəm deyirəm ki, "Ağa, görəsən burada 1/2-ni mötəriz xarizindən çıxarda bilərəm. Bu hardan ağılma gəlir çıxartmaq?" Sonra uşaqlar baxıram ki, bu 4 nədir? 64-ün 4-ün kubu 64-də düzdür. Burada da x təkdir. Deməli mən burada x-i necə edə bilərəm? Tək saxlamalıyam. Am bu, bu da x-in yanında içində yoxdur axı. Burada yanında 2x-in yanında nə var? 1/2 var. Mən 1/2-ni mötərizə xaricinə çıxarıram. Olur x³ bura çaşı bəzən şagirdlər 16 yazır. Uşaqlar mən 16-nı 1/2-ə vursam 32 eləməz, 18 eləyər. Mən bura 64 yazmalıyam ki, 64-ü 1/2-ə vuran neçə eləyir? 32. Bunu bura qədər aydın dı ümid edirəm. Bura qədər başa düşdüysə davam edək. Burada olur ki, 1/2 vurulsun. Bu x³ - 64-ü a³ - b³ kimi açıram. x - 4 vurulsun mötərizə. Bir dəqiqə mötərizədə x² . Birincisə mənfi iş qalanlar nədir? Müsbət. Üstə gəlsin 4x üstə gəlsinə 16. 10, bir saniyə bunu silim. üzərinə gəlsinə 16. Bağlıram mötəzəni. Şoxor baxıram ki, məndə məndə verilib x - 4 vurusun px. X - 4-ün var, düzdür? px-im də göy ilə işarələsəm, px-imə nə qalır? px-ə qalır 1/2, bir də x kvadratə 4x də 16, düzdür? Çünki x - 4 getdik, ikidə p-yə bunlar qaldı. Deməli məndə px bərabərdir. 1/2-ni mötərizəyə vurub ata bilərəm, edə bilərəm. 1/2 x-in kvadratı. 1/2 4x-a vuran da üstə gəlsin 2x. Üstə gəlsin 1/2 16-ya vuran da 8. Vsü, cavab mənim adına B variantı. Bu da belə bir sual idi. Baxırıq nəyə? Deməli 44-ə bunu silim. Şəhər 44-də bizə deyir ki, 36x2 - y2 = 12x + 1. Bayaqçı 4a2 - 4b2 = 4a + 1 məsələsi kimidir. Burada bax nə edirəm? Baxıram ki, 36x2, yəni burada bu ikisini vuruqlara ayırsaz, görəcəksiz ki, heçsə verməyəcək. Biraz daha dərin fikirləşmək lazımdır. Əgər o alınmırsa, başqasını yoxlamaq lazımdır. Həmin dəqiqə pes etmək lazım deyil. 36x2 + 12x + 1-i vuruqlara ayıram. Görünəyirəm. Bu ikisinin bir yerdə dəddə, düzdür? Bu nəyin kvadratı uşaqlar? Lap belə yazım yanaşı yaxşı. 36x² + 12x + 1 - y². Düzdür? Mən burada fikir verim. Bax bu üçünü qruplaşdırdım. 36x² + 12x + 1 mənə verir 6x + 1-in kvadratı. Görəcəksiz ki, doğrudan da bu bunun kvadratıdır, əgər kvadratı yüksəltəsiz. Çünki a² + 2ab + b²-dır. O deyir 6x + 1-in kvadratı - y-in kvadratı. Bunu da vurxuları necə ayıram? Bu a kvadratı - b kvadratı da, düzdür? a kvadratı - b kvadratı necə açılır? a - b, yəni 6x + 1 - y mötərizəni bağlayıram. 6x + 1 üzərinə gəlsin y. Vsü. So, bu da elədir bizim misalımız. Sonra ə, bu 40 45 də onun eynisidir. Nələri qruplaşdıracağınızı deyim. 49-u qruplaşdırırıq. Bu 49 ilə 30-dur. Belə, hə. 49-u qruplaşdırırıq, 14-ü qruplaşdırırıq və 1-i qruplaşdırırıq. Yanına da xb e kvadrat yazırıq. Eyni tipdə həll olunur. Ümid edirəm bütün sualları rahatlıqla başa düşdünüz. Sağ olun, görüşənədək.